Bugün çox ləzzətli, yumurta dadı gəlməyən çayın yanına yaraşacaq bezenin reseptini bölüşürəm. Əvvəlcə 3 ədəd yumurta ağının üzərinə 1 stəkan şəkər tozu və 1 çimdik duz əlavə edib qarışdırıram. Hazırladığım kütləni qaynayan suyun üzərinə qoyuram. Ancaq diqqət etmək lazımdır ki, qabın altı suya dəyməsin. Şəkər tozu bir qədər əridikdən sonra barmağımızı yumurtaya batırırıq. Əgər əlimizi yandırmırsa artıq götürməliyik. Yumurtanı əvvəlcə mikserin ən yavaş sürətində qarışdırırıq. Yumurta ağardıqca yavaş-yavaş sürəti qaldırırıq. Bu zaman üzərinə 1 paket vanil əlavə edirik. Və bir qədər ağardıqda üzərinə 1 çay qaşığı nişastə əlavə edirik və qarışdırmağa davam edirik. Artıq bezi hazır olana yaxın 1 çay qaşığı limon şirəsi əlavə edib axırıncı dəfə qarışdırırıq. Hazırladığımız kütlə qabı tərsinə çevirdikdə əgər tökülmüsə artıq hazırdır deməkdir. Və yağlı kağız sərdiyim soba listinə müəyyən bir forma verərək yığıram. Siz istəsəz sadəcə qaşıqla da forma verə bilərsiniz. Və bezeləri əvvəlcədən isitdim 90 dərəcəli sobada alt-üst rejimdə qurumağa qoyuram. Kiçik ölçülü bezlər daha tez quruyur. Bezenin quruduğunu üzərinə vurduğumuz zaman taqqıltı səsindən bilmək olar və həmçinin yağlı kağızdan rahat qopursa artıq hazırdır deməkdir. Eyni bu üsul ilə bu qaydada hazırlasaz hər bir kəsdə alınacaq. Hazırlayan hər kəsə nuş olsun. Mənə abunə olmağı unutmayın.